Zeynəb komandası adından hər birinizə salamlar yoldaşlar. Bugün video dərsimizin 47-ci hissəsində bərabərik. Bu video dərsimizdə Independent Samples T-testi üçün Power Analysis nədir, necə hesablanır buna baxacaq və bunun üçün təbii ki, müvafiq proqram təminatı istifadə etməklə biz bu rəqəmləri hesablayacaq. Bu proqram təminatı hər zaman olduğu kimi SPSS proqramı olacaqdır. Vaxt itirmədən keçək proqram üzərinə və bu prosesi hansı formada icra etməliyik, yaxından tanış olaq yoldaşlar. Proqramı istifadəyə hazır vəziyyətə gətirdik. Daha sonra Power Analysis hansı formada yada keçirilir, ona baxaq. Analiz bölməsinə daxil oluruq yoldaşlar. Daha sonra Power Analysis bölməsinə Means və Independent Samples T-testini seçirik. Biz sən reset edim. Estimated Sample Size bölməsi var. Bura biz müvafiq olaraq analizimizin gücünü görmək istədiyimiz rəqəmi qoyuruq. Bura .95 yazmağımız kifayət olacaqdır. Population Mean Difference hissəsinə 0.05 yazırıq. Yəni 0.5 bu Johannes indeksini hesablamaq üçün əsna konsepsiya lazım olacaq. Pulit Standard Deviation hissəsinə isə 1 yazırıq. Beləcə biz istədiyimiz rəqəmləri orada görə biləcəyik. OK dediyimiz zaman, baxın, belə bir cədvəllər açılacaqdır. Bu cədvəllər sayəsində biz müvafiq hesablamaları apara bilərik. Məsələn, baxın, test assumption-larında effect size 500 göstərilir. Bu, çox vacib bir göstəricidir. Yəni, effect size 500-dən çox olması üçün biz bu qədər seçməklə işləməliyik. Yəni, M1-imiz 105-dir, N2-imiz də 105-dir. Demək, biz 210 seçmə təşkil etməliyik və 210 nəfər arasında yoxlama aparmalıyıq ki, 95% dəqiqliklə analizimiz doğru nəticələr əldə edə bilsin. Təbii ki, standart deviation-ı 1 qəbul etdik, bayaq analizimiz olduğu kimi. Effect size-da 0.5 olaraq qəbul etdik və significant da bu səviyyədə olacaqdır. Yoldaşlar. Daha sonra ikinci bir nümunəyə baxaq, bunu aşağı atıram. Analysis, buradan Independent Samples T-testindən. Buranı 0.8 edək, görə ində nə olacaqdır? 0.8, 80% doğru deməkdir, yoldaşlar. Başqa şeyə dəymirəm və OK deyirəm. Dediyim zaman görəcək ki, rəqəmlər nə qədər azaldı. Actual Power hissəsində 950 idi, yəni 95% idi, 80%-dir. Digər göstəricilərdə qalır. Buradakı, məsələn, göstəricilərə baxsaq, M1 və N2 göstəricilər var və sayları 128-ə bərabər olacaqdır. Hansı ki, burada 210-a bərabər edir, yoldaşlar. Bu qaydada biz Independent Sample T-testi üçün sample size-ı müəyyənləşdirə bilərik. Verilən müvafiq Power Analysis nəticələrinin əsasən verilmiş Power Analysis assumption-ları şərtləri daxilində.